Biz artık azat edilmiş torpaqlarda Horadiz'den Ermənistan sərhədinə qədər dəmir yolunun çəkilişinə start verdik və əminəm ki, yaxın 2 il, bəlkə 2 il yarım ərzində bu dəmir yolu tam istismara veriləcəkdir. Azərbaycan üçtərəfli sazişdə əks olunan kommunikasiyaların açılması istiqamətində ciddi adımlar atmağa davam edir. Hətta Ermənistan sərhəddinə qədər dəmir yol xəttinin çəkilişinə də başlanılıb. Ekspertlər bildirirlər ki, çəkilişinə başlanılan dəmir yol xətti xüsusi əhəmiyyət kəsb edir. Ermənistandakı dəmir yol xətti Rusiyanın mülkiyyətindədir və Rusiya ilə bu məsələ barəsində danışıqlar aparılır. Naxçıvan bölgəsində dəmir yol təsərrüfatı işləyir, amma müəyyən qədər modernləşməyə ehtiyac var. Və Horadizdən Zəngilana qədər dəmir yol xəttinin çəkilməsi müəyyən texniki məsələlər həll edildikdən sonra Ermənistandakı dəmir yol xətti və onun Naxçıvandakı dəmir yol xətti ilə birləşməsinə sonradansa artıq yüklərin çox asanlıqla lazım olan nöqtəyə çatdırılmasından səbəb olur. İqtisadçı ekspert Elşad Məmmədov Horadizdən Ermənistanla sərhədə çəkilən dəmir yol xəttinin Azərbaycan iqtisadiyyatının inkişafına ciddi təsir edəcəyini bildirdi. Çünki faktiki olaraq biz ölkədə qeyri-neft, qeyri-xammal sektorun inkişafına bununla töhfə vermiş oluruq. Açıq şəkildə görünür ki, bölgəmizdə yeni geosiyasi və iqtisadi reallıqlar formalaşır və bu yeni reallıqlar çərçivəsində Azərbaycanın öz dayanıqlı rəqabət üstünlüklərinin təsdiq edilməsi üçün sözsüz ki, bu proseslərə hazır olması olduqca mühüm amildir. Bir müddət öncə Naxçıvanda açılan dəmir yol xətti kimi Horadizdən çəkiləcək dəmir yol xətti də Zəngəzur dəhlizinin açılmasında mühüm addım olacaq. Zəngəzur dəhlizinin açılması isə... Zəngəzur dəhlizinin açılması region üçün çox böyük əhəmiyyətə malikdir. Bu təkcə Azərbaycanın bu hissəsi ilə Naxçıvan bölgəsi arasında əlaqələrin açılması demək deyil. Bu Türkiyədən başlayaraq Mərkəzi Asiyaya qədər böyük bir nəqliyyat dəhlizinin formalaşmasına, yüklərin daşınmasına, insanların hərəkət etməsinə çox qısa və sərfəli bir variantın ortaya qoyulmasına gətirir. Burada hamı qazanır. Faktiki olaraq bu tip layihələrin icra edilməsi ölkədə yeni iş yerlərinin açılması ilə, işgüzar fəallığın stimullaşdırılması ilə bağlı olan proseslərə təkan verə bilər və bununla yanaşı sözsüz ki, bu tip layihələr Azərbaycanda yüksək texnoloji sektorun, qeyri-xam mal sektorunun inkişafına dəstək verməklə regional bazarlara çıxış nöqteyi nəzərdən də Azərbaycan real sektorunun imkanlarını kifayət qədər genişləndirmiş olur. Görünür artıq Ermənistan tərəfi də Azərbaycanın yaratdığı yeni reallığı qəbul edərək Zəngəzur dəhlizinin açılmasına müsbət yanaşır. Onsuz da başqa yolları da yox idi. Nərgiz Elmanqızı, Sənan Kərimli, Space Xəbər.